Bakı'ya gelirdim. Bakı'ya geldiğimde Afşeron rayonunda, Afşeron rayon polis emektaşları komendant postunda sakladılar bizi. Maşına bakış geçirildi. Maşına bakış üstünde balaca bir sumka var idi. O sumkadan tərəzi çıxdı. Elektron tərəzi. Onu görəndən sonra soruşdular, bəs bu nədir? Üstündə başqa bir şey var. Mən də heç bir şey demədən Afşeron rayon polis əməkdaşlarına təqdim elədim. Başqa bir çantamda, böyük çantada şey var idi. Narkotik vasitə heroin var idi. Onu İranlı göndərmişdi. Göndərmişdi ki, saxlayacaq da mən kimə deyərəmsə, aparı deyərəmsə, aparıb atarsanlara götürəcəkdir.